Salam hörmətli icra başçımız Rəşad müəllim. Rəşad müəllim, siz məni çağırdınız, qəbala ki, mən sənin işləni təmin elədim, qutardız iş məsələn. İş məsələn bitdi, həll olundu. Bir də Bakılara gedib, oraya-bura qapılar döyüb şikayət eləməyinə. İcra başçımız Rəşad müəllim, sən yenə də məni 3 aylıq işlə Kiminsə analıq məzuniyyətinin yerinə qoydun. Bunu iş bitmiş saydın. 3 aylıq bunu nə hesab elədin ki, görüm bu öləb qutarmır? Nervilənib, fikir çəkib. Bundan canım məndən canın heç vaxt da qurtarmayacaq, Rəşət müəllim. Onu bilginlən ki, mənə daimi işlə təmin eləmincə mən başqa deputatlar, başqa rayonun icra başçıları. Belə Şəmkir rayonu baxmayacaq bütün rayonun deputatlarına müraciət edəcəyəm. İcra başçılarına müraciət edəcəyəm. Belə nazirlər kabinetində Milli Məclisə də gedib deyəcəyəm. Rəşad müəllim məni hər dəfə aldadır. Deyir səni işlə ilə təmin elədim, qutardın çıx get. Nə ilə? 3 aylıq, 4 aylıq, 5 aylıq. Budur Rəşad müəllim. Bu imtina mədfuların əlindən mən bezmişəm. Hariyə müraciət eləyirəm. Hamısı gəlir ki, vakansiya yoxdur, gözdə. Vakansiya yoxdur, gözdə. Bu məktubları yandırıb özümü də bu məktubların üstünə atıb özümü məktubların odunla yandıracağam. Gəncə rayonunda bir şəhid adamına bir icra başçı, bir süb-qəçili yer tapmadı. İnkar eləyirəm. Ya da mənim şəhidimin qəbrini də götürüb bu dövlətdən, bu respublikadan çıxıb gedirəm başqa respublikaya. Ono görə ki, bu dövlətdə yalnız bu boş rədd cavablar, məktublar işləyir. Mən yazıram, dəftərxanaya, dəftərxanadan da bir rədd cavabı qaydırma gəlir. Ulardan başqa ayrı bir e, bu rayonda heç nə işləmir, heç bir cavab düzgün cavab yoxdur. Xayr edirəm sizdən, artıq dərəcədə. Mən başqa rayonların may ayında Bir qəbula yazılsım, deputatın qəbuluna yazılmışam. Başqa 2 rayonun deputatının qəbuluna yazılmışam. Öz deputatımıza Camran müəllimə, Məhəmməd müəllimin köməkçisi Məhəmməd müəllimin səbəbindən ərzəmin yazdım, göndərdim. Gözdədir indi. Məktub gəldi ki, gözdə. O da göndərdi rayonun ə, qurumların üstünə, qurumlar da bu məktubdan başqa rədd məktubları ilə başqa heç nə bilmir. Belə mən Kəmran müəllimin üzünü belə görməmişəm. Bu mənim Nəymin deputatıdır. Nəyminin elin elçisidir. Nə danışır o Milli Məclisdə bizə şəhid ana bacıların adından, Nəyimizin qayğısını çəkib. Nə iş görüb o bizdən ötəri? Nəyimizin deputatıdır. Mən etiraz edirəm şəxsən ki, bizim rayonun icra başçısını da istəmirik. Belə Məhəmməd müəllimzadı, Kəmrân müəllimdə istəmirik. Çünki biz onlardan heç nədən yararlanamırıq. Rədd cavablarından başqa biz ondan heç bir cavab almırıq, heç bir köməkliyik görmürük. Bir əziz gün olanda bir dənə bizim adımız anılıb, qapımız döyülməz, gəlinməz ki, böyük şəhid bu yaşayıb bu yurdda. Görək burda ölən var, acından, qalan var, xəstə var, susuz var, ac var, nə var. Görmürük. Şəxsən mən Bilmirəm kimdir, nəcisdir, Kəmran müəllim. Üzünü belə görməmişəm. Şəhid ailələr qrupunun 100 dənə şəhid ailələr qrupu var. Hər qrupda minlərlə şəhid ana bacılar var. Xüsusən də 90-cı 93 90-cı illərin, 93, 94, 95-ci illərdə olan şəhidlərin adamlarını bir qrup adamları yığıb yolu kəsəcəm. Yığıb belə İdarəən qavanda mitinq eləyəcəm ki, bizə nə gün ağlanmır. Biz kimdən ötəri şəhid vermişik? Hə? Niyə bizə baxılmır? Nə istəyirik səndən? Bir suqətçilik istəyirik. Maşın adımıza olan maşınları satırsınız bir, evləri satırsınız iki. İki ev verilir bir şəhidin evinə. O iki evi satırsınız. Bir evi ortadan yarı bölüb, iki otaq elib, e, iki otaq adına verirsiniz hələ 90-cı 90-cı illərin burda buraya qədər 30 il keçib. Hələ onların adamlarının hamısına düzgün ev verilib qutarmayıb. Torpaqlarımızı verilən torpaqları yeyirsiniz. Obyekt yerlərimizi yeyirsiniz. Bayramlarda kartımıza verilən pulları yeyirsiniz. Biz heç nə görmürük. Bir cüzi bir şey eləyəndə başımıza qaxırsınız ki, "Pə, bunu elədik." Onu da qırğın, Ərəsəd, müharibə, Bakışev çıxandan sonra elədiyimizi başımıza qaxırsınız. Eybi yox qaxıb. İndi sizdən nə istəyirik? Bir süb-gətçilik, bir şəhidin adamıyam, yeganə varəsəsiyəm. O rayonda mə bir süb-gətçilik yer tapılmırsa da, o tapılanlar kimdir? Mən izah eləyin görüm. İzah elin gör mə istəyənlər kimdir? Qardaş verib, bacı verib, oğul verib onlar. Kimdir? Həssi Şeytanə bacılarını qoymusunuz?